Salam əziz izləyicilər, bugün mən Akşin tamam fərqli bir mövzuda qarşınızdayım. Bu videoda Azərbaycanın görkəmli yazısı, dramaturg, marifçi Süleyman Sani Axundovun Molla Qasım hekayəsində tanış olacaq. Kitabı keçməzdən əvvəl onda deyim ki, Süleyman bəy 1875-ci ildə Azərbaycanın qədim Şuşa şəhərində bəy ailəsindən anadan olmuşdur. Ədəbiyyatda tanımış Mirzə Fətəli Axundovdan fərqlənmək üçün ərəb dilində ikinci mənasını verən sani sözünü özünə təxəllüs olaraq götürmüşdür. İndi isə kitabımıza keçək. Molla Qasım hekayəmiz belə başlayır. Molla Qasım öz arvadı Zeynəb ilə Güllücə kəndinə gəlirlər, yaşamaq üçün bir kənd axtarır və bir neçə kəndlər gəzirlər və ən axırda Güllücə kəndini seçirlər, xoşlarına gəlir və burada məskən salmağı seçirlər. Əhali bunları xoş qarşılayır. Molla Qasım kənddə mollalıq eləməyə başlayır. Mollalıq eləyir, insanlara tövsiyə, məsləhətlər verir, bir sözlə kəndin ağası olur və bu kənd biraz avam olur və Molla Qasım da bu avamlıqdan istifadə edir, əhalinin avamlığından istifadə edir. Bir neçə dəfə məktəbdə kənd açılmaq qərarına gəlir, Molla Qasım buna qarşı çıxır. Çünki bilir ki, əgər məktəb açılsa, savadlanma gedəcək və onun düşüncələrinin nə qədər cahil olduğu bilinəcək, onun fikirlərinə hörmət qoymayacaq və hörmətdən düşəcək Molla Qasım. Ona görə də hər dəfə məktəb söhbəti və ya mədəniyyətin formalaşması haqqında nəsə deyiləndə, Molla Qasım həmişə bir bahanə deyir. Deyir, məsələn, məktəbin nə lazımdır uşaqlara, özləri mənim tərbiyəmdə, valideynlərin tərbiyəsində böyülürlər, məktəb lazımsızdır, artıqdır deyə boş bahanələrlə bu fikirdən insanları daşındırır. Vaxt keçir, yəni Molla Qasım həqiqətən də bu mollalığı ilə, ağalığı ilə yaxşı dolanır və artıq illər keçir, kənddə məktəblər açılır və artıq Molla Qasım arxa plana keçir, artıq yəni onun fikirlərini çox önəm verən olmur. Bir gün Molla Qasım həyətdə oturur, birdən qapı döyülür və xanım gedir qapıyı açır, görür ki, bir cavan oğlan yanında atla dayanıb, sonra atı ağaca bağlayır, gəlir, deyir ki, nənə. Molla Qasım evdə soruşur, nənə də deyir ki, hə oğul, buyur, keç, gəlir içəri, oturur Molla Qasımdan söhbət edirlər. Molla Qasımın da bu oğlan atasından çox xoşu gəlmirmiş. Oğlan deyir ki, bizim bir rəhmətlik var, onun hüzuruna səhət çağırır ki, gəlib onu bastırasan, duasını oxuyasan. Molla Qasım deyir ki, siz Allaha inanan insanları döyürsünüz, elə heyvan kimi bastırın, üstündə torpaqdan örtün. Yəni, siz Allaha inanmırsınız, belə deyir. Sonra oğlan da deyir ki, bilirəm, amma atam sənin gəlməni israr edir, yəni gəlsən yaxşı olar. Molla Qasım bu qədər etirazdan məcbur olub, hüzürə gedir. Oğlan bunu ata mindirir, özü də yanda atı tutdu, hüzür yerinə gəlirlər. Bir yol kənarında hüzürdür, belə meydi bastıracaqlar, yeri qazıblar, meyddə kənarda durub. Sonra Molla Qasımı çağırırlar ki, gəlsin duasını oxusun. Molla Qasım oxuyur duasını, hamı dua bir yerdə oxuyur. Sonra cavanlar meydi torpağa qoyurlar, sonra gedirlər kənardan taxta gətirməyə. Molla Qasım da əyilir, belə yerə çömələr, meydə baxır ki, yəni pis gözünə baxır ki, ayda, elə bir ki, Allaha inanmayan bir mındar bəndə kimi baxır ona. Belə baxır, həmin moment torpaq ayağın altından sürüşür, Molla Qasım yıxılır meydin üstünə. Bu moment Molla Qasım bəş qorxur, bir dənə qışqırır. Tez oradakı cavanlar gəlir ki, nəsi oldu da, tez Molla Qasım oradan çıxarlar, görürlər ki, Molla Qasım tir-tirəsir. Deyirlər ki, Molla Qasım nə oldu? Deyir ki, meyit tərpəndi. Cavanlar özlərini çətin tutur gülməmək üçün, birdən hamısı başlayır gülməyə. Molla Qasım acığı tutur, deyir ki, mən sizdən zərfə denəmirəm, inanmırsınız, gelin özünüz baxın. Cavanlardan biri düşür, meydə belə əlin vurur, görür ki, həqiqətən meydin sinəsindən basanda ayaqları qalxır, ayağından basanda sinəsi. Sonra həmin oğlan belə möhkəm bir səsi gülə-gülə deyir ki, ay sizin mən qazdığınız qəbrə nə deyim, əyri qazmışsınız gülə-gülə. Molla Qasım hələ də şokdadır, yenə gülür hamı və Molla Qasım o gündən etibarən xəstələnir, qorxu xəstələnə dürçər olur. Evdə xəstə yatır, yəni insanlar da həqiqətən də onun bir vaxtlar əhali Allahdığını bilir deyə xoş
baxmırlar Molla Qasıma. Məsələn, uşaqlar qapıdan keçəndə qışqırırlarmış ki, Molla Qasım, Xoxan gəlir, Xoxan. Həmin momentdə həqiqətən də Molla Qasım evdə qorxurmuş, deyilənə görə. Və artıq zaman keçdikcə bu qorxu xəstəliyi getdikcə güclənir və Molla Qasım vəfat edir. Süleyman Sənə Axundovun Molla Qasım hekayəsi bu qədər idi. İnşallah beyin atmağı və kanalımıza abunə olmağı unutmayın. Gələcək videolarımızda da yenə kitab videoları gələcək inşallah. Sağ olun.